Nə zaman və harada günah işləmiş olursan ol, əsla Allahın mərhəmətindən ümidini üzmə. Daim Allahın mərhəmətinə sığın. Bunun üçün müxtəlif mövsümlər və ya həftənin günləri vardır. Həftənin hər günü Allah qatında heç də eyni deyildir. Bəli, əslində hər an tövbə və bağışlanma diləmə anıdır. Lakin gecənin qaranlığında elə saatlar vardır ki, bütün zamanlardan daha bərəkətlidir. Halbuki bir günah işlədiyimizdə Allahdan bağışlanma diləmək üçün bu saatları gözləmək lazım deyil. Əslində öz peşmanlığımızı bu saatlarda da təkrar-təkrar Allaha ərz etməliyik və ondan bağışlanma diləməliyik. Əgər indi bir günah işləmişəmsə, elə indicə tövbəsini etməliyəm. Bunun üçün təhəccüd vaxtını, gecənin son saatlarını gözləməməliyəm. Bağışlanma diləmək üçün gecə vaxtını gözləyəcəm. Çünki o saatlar günün ən bərəkətli zamanıdır fikrinə qapılmamalıyam. Çünki bu saata yetişmədən ölə də bilərəm. Odur ki, Allahdan bağışlanma diləmək üçün hər hansı bir zamanı gözləməyin. Bu saatlar peşmanlığımızı Allaha təkrar-təkrar ərz etmək üçün vardır. Və eyni ilə bağışlanma diləmək üçün təhəccüd zamanını da gözləməməliyik. Allaha itaatkar bir qul olmaq üçün cümə günlərini gözləməməliyik. İndi səmimi şəkildə özünüzdən soruşun. Namaza nə qədər ciddiyyətlə yanaşıram? Geyindiyimiz paltarlara nə qədər ciddiyyətlə yanaşırıq? Həqiqətən Allaha itaatsizlik göstərmədiyimizə, Allahdan çoxca uzaqlaşmadığımıza və dinini sadəcə bəlli zamanlarda yaşayan müsəlmanlar kimi olmadığımıza nə qədər əminik? Təəssüf ki, bizlər Ramazanda daha dürüst oluruq. Günahlardan uzaq durmağa başlayırıq. Bəli, bu Ramazana hörmət edişimizin gözəl bir işarəsidir. Çünki o həqiqətən də müqəddəsdir. Lakin bu o demək deyil ki, Allah Azzə və Cəlləyə yalnız cümə günlərində və ya Ramazanda itayət edən, qulluq edən, digər zamanlarda isə unudan kimsələr qurtuluşa varacaq olanlardır. Əsla, əsla belə deyildir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.